Herkese selam, kanalıma hoş geldiniz. Bugün sizlerle birlikte OTK'nın 23 noyabr 8. sinifler üçün keçirmiş olduğu buraxılış sınaq imtahanının ətraflı izahına baxacağıq. Dekabrın 1-dən etibarən 8 və 10-cu siniflər üçün yeni qruplarımız başlayacaq. Dərslərimizə qoşulmaq və yaxud ətraflı məlumat almaq üçün yuxarıda qeyd olunan nömrənin WhatsApp-ına yaza bilərsiniz. 56-cı sualımızda angry sözünün antoniminin tapılması tələb olunur. Antonim bir sözün əks mənası deməkdir. Bored, sıxılmış, tired, yorğun, noisy, səs-küylü, confused, qarışıq, calm, sakit deməkdir. Angry sözü əsəbi olduğuna görə bunun antonimi sakit deməkdir. 57-ci sualımızda uzlaşma qaydasına aiddir. Mike təkdədir. Təkdə olduğuna görə xəbərimizi də təkdə seçməliyik. Is və was mənə təkdə olduğunu bildirir. Bu səbəbdən doğru cavabımız 1 və 3 D variantıdır. 58-ci sualımız kəmiyyət göstəricilərlə bağlı bir testdir. Boşluğumuzun sağ tərəfində olan isim cəmdədir. Cəmdə olduğuna görə biz bilirik ki, bu sayılan bir isimdir və sayıla bilən isimlərlə istifadə olunan kəmiyyət göstəricilərini seçirik. Bu səbəbdən doğru cavabımız 2 və 3. 59-cu sualımız qayıdış əvəzlikləri ilə bağlıdır. Qayıdış əvəzliyi cümlənin mübtədasına əsasən yazılır. Mübtədamız I olduğuna görə buna uyğun şəkildə myself yazılmalıdır. 60-cı sualımız yəlik hallı bağlıdır. İsmin qarşısında olan article və yaxud da ədəd birbaşa ismə təsir göstərir və onun təkdə və yaxud da cəmdə olmasını müəyyən edir. Article təkdə olduğunu bildirir. Təkdə olan ismin yəlik halını düzəltmək üçün apostrof isdən istifadə olunur. Burada isə yanlış verilib. İsmin qarşısında to, yəni 2 verilib. Birdən böyük rəqəm gəldiyi təqdirdə bu zaman qarşısındakı isim cəmdə olmalıdır. Cəmdə olan isimlərin yəlik halı isə is apostrof şəklində düzəlir. Doğru cavabımız 3-4 C variantıdır. Article istifadə olunur və isim təkdədir. To yazılıb, isim cəmdədir. 61-ci sualımızda definition verilib, ona uyğun şəkildə cavabı tapmaq lazımdır. Gəmi və yaxud da qayıqla suda səyahət etmək. Doğru cavabımız C variantı üzmək deməkdir. İhtiyacı olmaq, mənası olmaq, götürmək, satmaq bu sözlərin tərcüməsi uyğun gəlmir. 62-ci sualımız yenə də kəmiyyət göstəricilərlə bağlıdır. Sub sözü maye halında olan bir isim olduğu üçün bu səbəbdən sayılmayandır. Sayılmayan olmasını eyni zamanda sonunda is olmamasından bilmək mümkündür. Bu səbəbdən də many və article yazıla bilməz. Elotdan sonra isim gələ bilməz. Ona görə doğru cavabımız 1-5 A variantı. 63-cü sualımızda definitionlar və sözlər verilib uyğunlaşdırmaq tələb olunur. Connect, əlaqə saxlamaq, birləşdirmək. Müvafiq olaraqdan C variantı uyğun gəlir. Bir şeyi digərinə qoşmaq və yaxud da bağlamaq, düzəltmək anlamında tərcümə olunur. 2. Consist, təşkil etmək. Doğru cavabımız B variantı. 3-də isə A variantı, yəni come, gəlmək, insana doğru hərəkət etmək, getmək. Doğru cavabımız A variantı. 64-cü sualımızda ilk növbədə variantlara baxırıq. Variantlardan göründüyü kimi birinci tərəfə işarə əvəzliyi, ikinci tərəfə isə yəlik əvəzliyinin ya müstəqil, ya da asılı formasını yazmaq tələb olunur. Birinci tərəfimizdə olan isim təkdədir. Təkdə olduğuna görə cəmləri çıxartmalıyıq. İkinci tərəfimizdə isə isim yoxdur. Bu səbəbdən də yəlik əvəzliyinin müstəqil formasını yazmalıyıq. Çünki yəlik əvəzliyinin asılı formasını yazsaq, bu zaman özündən sonra isim olmalıdır. Lakin burada isə isim verilməyib. Bu səbəbdən də asılı formaları çıxardırıq. Doğru cavabımız Y variantı. 65-ci sualımızda variantlara baxdıqda görürük ki, yəlik əvəzliyinin asılı, müstəqil formaları, eləcə də obyekt dal verilmişdir. Burada isə baxıram ki, obyekt dalı yazsam məna cəhətdən uyğun gəlməyəcək. Buna görə də doğru cavabımız Y variantı. Bax, ağ pərdələri olan pəncərə bizimkidir. 66-cı sualımızda article olduğuna görə sağ tərəfə baxmalıyıq. Burada poor sadəcə sifətdir. İsmin people sözüdür. People cəmdə olduğuna görə qarşısında heç bir article olmasına ehtiyac yoxdur. Və ümumi anlamda kasıblara yardımdan söhbət getdiyi üçün müəyyən article da ehtiyac yoxdur. Hero qəhrəman sözü tələffüzdə də H hərfi ilə başladığına görə ən article yazıla bilməz. Doğru cavabımız A variantı. Koroğlu kasıb insanlara yardım edən bir qəhrəman idi. 67-ci sualımızda da article olduğuna görə sağ tərəfə baxıram. Birinci boşluğunun sağ tərəfində limonad, maye halında olan bir isim olduğuna görə sayılmır. Bu səbəbdən qeyri-müəyyən artikelları çıxardıram.
there was, there were və yaxud da there is, there are birləşmələrində the artiklından istifadə edə bilmərəm. İkinci boşluğumun sağ tərəfində isə piece, hissə sözü sayılan isim olduğuna görə artiklı yazmalıyam. Doğru cavabım Y variantı. 68-ci sualda journey sözünün sinonimini tapmaq tələb olunur. Səyahət sözü olduğuna görə doğru cavabım 1 və 5 road yol, bike velosiped, train qatar deməkdir. İndi isə gəlin qısa mətnlərə keçid edək. 69-cu sualımızda cümləmiz verilib, onun anlamını tapmaq lazımdır. Cümlənin tərcüməsi bu şəkildə gedir ki, o pianino ifa etməkdə yaxşıdır. Onun anlamı o deməkdir ki, o pianinonu yaxşı ifa edə bilir. 70-ci sualımızda o maraqlı hekayə düzəldib, yəni doğru cavabımız D variantı made up sözünün sinonimi yaratmaq deməkdir. 71-ci sualımızın tərcüməsinə baxaq. Əziz Sara, mən çox xoşbəxtəm. Mənim kiçik bir itim var. O çox sevimli və şirindir. Onun adı Maxdır. O, bağda oynamağı sevir. Tezliklə sənə şəkil göndərəcəm. Öncəliklə bunu qeyd etmək lazımdır ki, məktub Emily tərəfindən Saraya yazılır. Bunun əsasında variantlara baxaq. Sara Emily'yə şəkil göndərəcək, yanlışdır. Emily məktubu yazıb və Emily Saraya göndərəcək. C variantında iti əhəlləşdirmək üçün məsləhət istəyir, səhvdir. Onun səs-küylü ev heyvanı haqqında şikayət edir, səhvdir. Y variantında Emily Saranı iti ilə oynamaq üçün dəvət edir. Bu da səhv variantımızdır. Doğru cavabımız A variantı. Emily Saraya yeni ev heyvanı aldığını deyir. Bu mətnimizin tərcüməsini ekranda 5 saniyəlik paylaşacağım. Videonu dayandıraraqdan detallı formada baxa bilərsiniz. Yetmiş ikinci sualımızda verilmiş cümlənin ardını tamamlamaq tələb olunur. Əksər insanlar düşünür ki, uşaqların ev işləri və məktəb fənlərini etməsi A variantı idman və musiqidən zövq almağı dayandırır. C variantı bir çox sahələrdə zərərli bacarıqlar əldə edirlər. D variantı məktəb fənlərinə diqqət yetirə bilmirlər. E variantı daha yorğun və pis olurlar. Bunların hər biri yanlış variantlarımızdır. Doğru variantımız B variantı. Vaxtlarını daha yaxşı təşkil etməyi öyrənirlər. 73-cü sualımızda doğru variantın tapılması tələb olunur. Mətndə yemək bişirməyi, evi təmizləməyi və ya paltar yumağı öyrənmək uşaqlara özünə inam verir kimi bir cümlə qeyd olunub. Bu səbəbdən də doğru cavabımız B variantı. Ev işlərini öyrənmək uşaqlarda özünə inam yaradır. Gəlin baxaq görək digər variantlar niyə yanlışdır. A variantında bildirilir ki, ev işlərini etmək uşaqların özünə inamına zərər vurur. Yanlışdır, çünki mətndə əksinə ev işləri özünə inamı artırır kimi qeyd olunub. C variantında hər kəs uşaqların valideynlərinə evdə kömək etməsi ilə razılaşır. Yanlışdır, çünki mətndə qeyd olunur ki, bəzi insanlar razı deyil. D variantı. Valideynlər uşaqlara tapşırıqları necə yerinə yetirməlidirləri göstərməməlidirlər. Yanlışdır. Mətndə yazılıb ki, valideynlər ilk dəfə tapşırığı necə edəcəyini göstərməlidir. Y variantı. Uşaqlar yetkin insanlar kimi eyni işləri görməlidirlər. Yanlışdır. Mətndə deyilir ki, ev işi yaşa uyğun verilməlidir. 74-cü sualımızda deyilir. Uşaqlar balaca işlərin hansı növlərini evdə etməyi öyrənməlidirlər. Doğru cavabımız 1 və 3. Otaqlarını səliqəyə salmaq, bir də qabları yumaq. Musiqi ifa etmək və bitki yetişdirmək mətndə qeyd olunmayıb. 75-ci sualımızda mətnin nə haqqında olduğu soruşulur. Mətnin əsas məzmununda qeyd olunur. Uşaqların ev işlərini etməsinin faydaları, vaxt idarə etməsi, özünə inam, ailə əməkdaşlığı, yaşa uyğun tapşırıqlar, bəzi insanların bununla razı olmaması və s. bu tipli istiqamətləri vardır. Yəni, mətnin əsas ideyası ev işlərinin uşaqlar üçün niyə faydalı olduğudur. Bu səbəbdən də doğru cavabımız D variantı. A variantı evdə boş vaxt keçirməyin müxtəlif yolları. B variantı idman və musiqinin uşaqlara necə yardım etməsi. C variantı nə üçün uşaqların məktəbdə daha çox çalışmalı olması. E variantı isə ev işlərində valideynlərə yardım etməyə başlamağın ən yaxşı yaşı. Bunların hər biri yanlış variantlarımızdır. Doğru cavabımız D variantı. 76-cı sualımızda yanlış olan variantların tapılması tələb olunur. Birinci cümləmizdə deyilir ki, bütün insanlar hesab edirlər ki, uşaqlar ev işləri yerinə yetirməməlidirlər. Lakin mətndə əksər insanlar uşaqların ev işi etməsini dəstəkləyir, lakin bəziləri razı deyil kimi qeyd olunub.
Bu səbəbdən bir yanlışdır. İkincidə isə qeyd olunur ki, uşaqların yaşına uyğun tapşırıqların verilməsi çox önəmli deyil. Lakin mətndə isə qeyd olunmuşdur ki, bu çox vacibdir. Bu səbəbdən də bu da yanlış variantımızdır. 3 və 4 isə doğrudur. Videonu bəyəndinizsə, bəyən butonuna basmağı, kanala abunə olaraqdan şərh yazmağı unutmayın. Dərslərimizə qoşulmaq və yaxud da ətraflı məlumat almaq üçün yuxarıda qeyd olunan nömrənin WhatsApp-ına yaza bilərsiniz.